Salam hörmətli tələbələr, video dərsə başlayırıq. Azərbaycan Texnologiya Universiteti Fən Ailəs Elmətlərinə geyimlərin konstruksiya edilməsi qrup 14-17A praktiki məşqələr Mirzəyev Razil Ascend. Geyim haqqında ümumi məlumat. Ümumiyyətcə geyim nədir? Bildiyimiz kimi qədim insan öz geyimini doğulub yaşadığı təbiətdən tapmışdır. Xüsusilə heyvan dərləri insanlar üçün İlk geyim olmuşdur. İnsan şuuru inkişaf etdikcə, insanlar təbiətdən tapdığı, əkib becərdiyi liflərdən, pambıqdan, kətandan gözəl rəngli parçalar toxumağı öyrənmişdilər. Və bundan sonra qədim insanlar qəşək gözəl paltarlar tikməyə başlamışdılar. Hələ qədim insanlar 3000 il bundan əvvəl yaşamış Assuriyalılar, Misirlilər, Babillilər əlvan rəngli nəzik parçalardan tikilmiş gözəl paltarları olmuşdur. Geyim nədir ümumiyyətcə? Faydalı estetik funksiyaya daşan xarici təsirlərdən qorunmaq üçün insan bədəninə geydirilən, burada dəqiq fikir verin, ayaqqabdan başqa məmulatlar toplusuna geyim deyilir. Müasir geyimlər əsas funksiyası quruluşu sxemi. Geyimlərin funksiyası. Birinci funksiyası faydalılığı. Qorunma. Soyuqdan, istidən, atmosfer çöküntüsündən qorunmaq üçün əsas funksiyalardan biridir. Faydalılıqdan biridir. İkinci faydalılığı gigiyenik, higrostopistiklik, hava keçirmə istilik müqaviməti və digər faydalı təsiri faydalılığı. Estetik, məmulatın təyinatı, məişət gündəlik, məişət ziyafət, mərasim, formalı, xüsusi geyimlərə bölünür. Geyimlər öz istismar şəraitinə görə rahat olmalı, insan hərəkətini məhdudlaşdırmamalı, sanitar, gigiyeniya və estetik tələblərə cavab verməlidir. Kişik məmulatı əsasən 3 sinifə bölünür. Birinci məişətdə istifadə elədiyimiz geyimlər. Öz növbəsində 6 yarım sinif və hər bir yarım sinif konkret geyim növlərinə bölünür. 2. Formalı geyimlər. Öz növbəsində öz nazirlikləri, baş idarələri, komitələri tərəfindən təsdiq olunur, olunmaqla qruplara bölünür. Məsələn, hərbiçilər öz nazirliyi, müdafiə nazirliyi tərəfindən təsdiq olunur onların geyimləri və tikiş fabriklərində həmin hərbiçilərə xüsusi paltarlar tikilir. Polislər üçün bu da öz nazirliyi, baş idarələr tərəfindən təsdiq olunur. Tibb işçilər, məktəblilər və s. Fövqəladə Hallar Nazirliyi, məsələn, Vergilər Nazirliyi və bütün başqa nazirlərdə formalı geyimlər olur. Bunlar formalı geyimlərdir, öz nazirlər tərəfindən təsdiq olunur. Və tikiş fabriklərində tikilir. Üçüncü xüsusi təyinatlı geyim, öz növbəsində 14 qrup üzrə fəhlə geyimləri və hər bir qrup konkret geyim növlərinə bölünür. Xüsusi təyinatlı geyimlərə, məsələn, tibb işçilərinin geyimləri də daxildir. Burada müxtəlif bakteriyalardan, viruslardan qorunmaq üçün geyinilən geyimlər. Siz yəqin ki, artıq izləyibsiniz, bunlar var. Geyimlər xüsusi bakteriyalardan və viruslardan qorunan geyimlərdir. Bunlara xüsusi təyinatlı geyimlər deyilir. Məişət geyimi sinif yarım sinifləri. Birinci, üst geyimlər. Bunlar hansılardır? Palto, yarım palto, plaş, jaket, jilet, pencək, gödəkcə, kostüm, kombinzon, çinli, don palto. Alt geyimlər. Pijama, alt köynək, gecə köynəyi, qısa, alt tumanı, kişi tumanı, üzgünçlük tumanı, çimərli kostüm, Darbalaq, alt tumanı və s. Korset məmulatları alt geyimlərinə daxildir. Bujetariya kombinasiya, kombinasiya korset, yarım korset, qrasiya, qrasiya tumanı, corab, kəmər, kəmər dabanlıq, bujetariyalar. Yataq məmulatları və geyim yeni doğulmuş uşaq geyimləri, yorğan üzü, döşək ağı, başlıq, mələfə, bələk, əski, yastıq,
üzü sarılmış örtük, yorgan, körpə, yaşaq üçün konvert və s. Yaşda uşaqlar üçün konvert və s. 4. Yüngül geyimlər. Don kostüm, sarafan, yarım kombinzon, don xələt, bluzka, üst köynək, şalvar, tuman, kofta və s. Baş geyimlər nədir? Şlapa, qulaqlıq, papaq, furaşka, beret, kepka, günsüz şapka, şlem, lokey, papağı, panama və s. Əlcəklər. Əlcəklər iki növ olur. 5 barmaq əlcəklər. Məişətdə formalı və xüsusi təyinatlı. Məişətdə istifadə elədiyimiz, məsələn, parçadan olan və yaxud da trikotaj məmulatından olan əlcəklər. Formalı, məsələn, polislər, hərbiçilər geyindiyi formalı əlcəklər və xüsusi təyinatlı, gənə dediyim ki, virustan, bakteriyadan qorunan rezin əlcəklərdir və yaxud da ki, xüsusi materialdan istehsal olunan əlcəklərdir ki, bunlar tibb işçiləri tərəfindən, əsasən tibb işçiləri tərəfindən geyinilən əlcəklərdir ki, bunlar bakteriyalardan, müxtəlif viruslardan qoruyur. Bir barmaq, bu da məişətdə formalı və xüsusi təyinatlı olur. Gördüyünüz bir barmaqlı əlcəklər, məsələn, qaynaq işləri görülən üçün bir barmaqlı fəhlələr geyindiyi əlcəklərdir. Geyim cinsə görə kişi və qadın bölünür. Ölçü 4 bel omba dairəsi boy. Əsas ölçü elementləridir. Ümumiyyətcə, geyimləri konstruksiya edəndə insan bədənindən ölçülər götürülür. Əsas ölçülər bunlardır. Döş, bel, omba dairəsi, boy. Ümumiyyətcə də deyim ki, dünya miqyasında kişilər üçün boy da deməli götürülür. 165-167 sm, qadınlar üçün də götürülür 154-156 sm. Boy, yəni əsasən böyüklər üçün götürülür, orta boylar götürülür. Bu boydan başlayır yuxarı, arta-arta getməyə. Yaş qrupuna görə, birinci böyük daş, döş yarım dairəsi 88-92-96-100-120 sm. Boy 158-164-170, 176-180 və 188 sm. Yeni yetmə döş dairə 84-88-92 sm. Qızlar üçün boy 152-158-164-170-176 sm. Oğlanlar üçün boy 164-179-188 sm. Yuxarı sinif məktəblər üçün döş dairəsi 68-72-76-80 sm. Boy 146-152-158 və 164 sm. Aşağı sinif məktəblər üçün döş dairəsi 60-64-68-72 sm. Boy 122-128-134-140 sm. Məktəbə qədər yaşlı uşaqlar üçün döş dairəli 52-56-60 sm. Boy 98. Körpələr üçün döş dairəsi 44-48-52 sm. Boy 74-80-86-92 sm. Böyüklər, kişilər və qadınlar. Qızlar və oğlanların nümunəvi fiqurları yaşlara görə 5 qrupa bölünür. Buna diqqət yetirin. Yeni edilmələr 14,5-18 yaşa qədər. Böyük məktəb yaşlı uşaqlar 11-14,5 yaşa qədər. Məktəb yaşlı uşaqlar 11-14 yaşa qədər. Kiçik məktəb yaşlı uşaqlar 7-11 yaşa qədər. Məktəbə qədər yaşlı uşaqlar 3-7 yaşa qədər. Bağça yaşlı uşaqlar 3 yaşa qədər. Ölçü şkalası. Dediyimi kimi, geyimlərin konstruksiya edilməsində insan bədənindən ölçülər götürmək lazımdır ki, geyimi konstruksiya edib onu bitib kiçik fabriklərinə vermək lazımdır. Əsasən, insan bədənində deməli, hesablamalara görə 20-30 ölçü götürülür. Ölçü götürülür. Burada boyun uzunluğu əsasən götürülür.
demek 4 dairesi götürür.